Salam əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə qanuni 4 otaq, ümumi sahəsi 140 kvadrat olan bir mənzil təqdim edəcəm. Mənzilimiz yerləşir Yeni Yasamalda, Yasamal Mall Rahat Marketin yanında, 12 mərtəbəli binanın 5-ci mərtəbəsində. Bura mənzilimizin mətbəx hissəsidir əziz izləyicilər. Kupçalı bir mənzildir, dövlət ipotekasına tam yararlıdır, orta mənzildir, yel çəkəndir. Bura mənzilin sanitar qovşağı və sanzelidir. Burada mənzilin ayrı sanitar qovşağıdır əziz izləyicilər. Mənzilimizin bir yataq otağıdır. Hər otaqdan və mətbəxdən eyvana çıxış var. Bura açıq balkondur. Yataq otağıdır. Döşəmə parket döşəməsidir. Qaz su işıq daimidir. İstilik sistemi kombidir. Qismən əşyalı satılır mənzilimiz. Elektronika çıxacaq mənzildə və görünən qonaq otağındakı mebellər çıxacaq. Mənzilimizin kiçik yataq otağını göstərim sizlərə. Mənzilimizin giriş qapısıdır, dəhliz hissəsi. Bura kiçik yataq otağıdır. Geniş bir eyvanı var mənzilin, görürsüz. Bu hissəni ümumi bağlayıblar. Mənzil sahibi bağlayıb, yəni. Kupçalı dövlət ipotekasına tam yararlıdır. 270 min mənzilin start qiymətidir.